Nasiket xan, bir neçə gün öncə Avropa İttifaqının rəsmisi Azərbaycana, daha sonra Yerevana səfər etdi və Azərbaycanın ərazi bütövlüyü haqqında çıxışları oldu. Siz bu çıxışlarda nə gözləyirsiniz və qarşıda bizə hansı dəyişikliklər gözləyə bilər? Bu çıxışlar əlbəttə çox təqdirə layiqdir. Çünki Avropa İttifaqı Şurasının prezidenti Donald Tuskun Azərbaycan ərazi bütövlüyü, müstəqilliyi, suverenliyinin dəstəklənməsinə dair, yəni təmsil etdiyi təşkilat tərəfindən dəstəklənməsinə dair fikirləri əlbəttə çox təqdirə layiqdir. Və əbəs deyil ki, bu fikirlər yəni Yerevanda çox narahatlıqla qarşılanıb və separatçı Dağlıq Qarabağda. Hər halda bunlar münaqişənin bu cür bəyanatlar, bu cür fikirlər münaqişənin bizim xeyrimizi həlli üçün əsaslar yaradır. Yəni, Avropa İttifaqı kimi nüfuslu bir təşkilatın məsələyə dair nəhayət ki, obyektiv mövqe nümayiş etdirməsinin bir sübutudur. Amma təbii ki, Tuskun səfəri həm də bir çox digər məsələlə bağlıdır. İlk növbədə Azərbaycanın Avropa Birliyi arasında imzalanması nəzərdə tutulan tərəfdaşlıq sazişindən bağlı yəqin ki, o razılaşdırmalı olan müddialarla bağlı olubdur. Bilirik ki, bu saziş çox əhəmiyyətlidir. Bu həm Avropa üçün, həm Azərbaycan üçün. Çünki bizim vətəndaşlarımızın, yəni ümumiyyətlə dövlətimiz üçün Avropa ilə yəni inteqrasiya yolunda, Avropaya yaxınlaşma yolunda böyük bir iş olardı ki, bu sənəd imzalansın. Təbii ki, bu həm də bizim daxili siyasətdə bir çox məsələlərə müsbət təsir göstərəcək. Söz azadlığı, demokratiya, sizin danışığınız daha çox. Üzr istəyirəm, belə anlamaq olar ki, artıq müharibə yolunun həlli yoxdur Qarabağ məsələsinin və ancaq sülh yolundandır. Bunda ümidimiz qalır beynəlxalq təşkilatların çıxışlarına. Yox, belə demək olmaz. Çünki Azərbaycan əgər istəsə, istənilən vaxtı o hüququ var ki, bu hətta hüquqda beynəlxalq hüquqa görə belədir, öz torpaqlarını müharibə yolu ilə azad eləsin və bizə heç kim söz deyə bilməz. Artıq o seçim bizim özümüzdən asılıdır və bir də beynəlxalq siyasi situasiyadan asılıdır. Yəni, bizim indi elə məsələr var ki, o beynəlxalq şəraitdən asılıdır. Çünki bir dövlət tək başına qərar verə bilmir. İndi beynəlxalq situasiyadır ki, dövlətlərin qarşılıqlı asılılığı var, müəyyən məsələrdə qarşılıqlı razılaşma olmalıdır. Amma hər bir halda, əlbəttə ki, müharibə yolu ilə torpaqların azad olunması ən səmərəli, ən qısa müddətli, etibarlı yol olardır. Bir neçə illərdir biz beynəlxalq təşkilatlardan gözləyirik, amma heç bir, ona qalsa gəlir BMT-nin də 93-cü ildən bəri, 92-ci ildən, 93-cü ildə qəbul elədiyi 4 qətnamda var, amma heç bir icra olunmur. Yəni, Azərbaycanın daxili siyasəti barədə bir sual vermək istəyərdim və son olaraq, deyilir ki, növbədən kənar parlament seçkiləri keçiriləcək. Sizcə hazırda bu realdır mı və buna nə dərəcədə ehtiyac var? Məncə buna ehtiyac var. Çünki bizim dövlətimiz elan edib ki, islahatlar həyata keçirilir və islahatlar bütün sahələrə əhatə edilməlidir. Yəni, icra orqanında da, məhkəmə orqanlarında bilirik ki, prezident dövlət başçısı deməli, məhkəmə islahatlarla bağlı bir sənəd imzaladı, çox əhəmiyyətli bir sənəd idi. Bundan başqa icra strukturlarına da bir çox dəyişikliklər baş verib və qalır parlament, yəni hakimiyyətin ki, üç qolu var, icra, qanunvericilik və məhkəmə. Təsəvvürün ki, hakimiyyətin iki qolunda islahatlar aparılır, üçüncü qol isə belə deyək ki, hələ ki qalır, toxunulmaz qalır. Ona görə də mənə elə gəlir ki, növbədən kənar seçkilər əlbəttə ki, o dövlət başçısının qərarına əsasən olacaq, amma olsa o yəni bəs millət vəkillərinin obyektiv seçilməsi sizdə yenə də müzakirə mövzusu olacaq mı, yoxsa bu dəfə seçki elə məsələdir ki, o həmişə dünyanın hər yerində mübahisə mövzusu olur. Ən demokratik ölkələrdə də, Amerika kimi, Türkiyə kimi, yəni demokratik bir dövlətlərdə də seçki məsələləri görürük, bax hay-küylə, qalmaqalla, qarşılıqlı ittihamlarla müşahidə olunur. Narazılıq həmişə var. Çünki hər zaman uduzan tərəf narazı qalır. Bu, belədir də, qanundur. Təbii ki, bizdə də o müzakirə obyekti olubdur hər zaman. Amma çalışmaq lazımdır ki, demokratik seçkilər olsun da, o insanlar parlamentdə otursun ki, onlar da oradan da xalqın problemlərini qaldırsınlar, onları, belə deyək, parlament kürsüsündən və bunların həlli yollarını göstərsinlər, qanunvericilik təşəbbüslərinlə fəal iştirak eləsinlər. İndi elə millət vəkilləri var ki, heç onların xalq tanımır heç onların adlarını, yəni bilmirlər. Belə deyək də, artıq neçə illər keçibdir seçiləndən bəri, heç onların adını, heç öz seçiciləri bəlkə xatırlamır. Yəni, bu belə parlamentdənsə axı olmaz, yəni parlament xalqın dəstəyini
qazanmalıdır, xalqın rəğbətini qazanmalıdır. Yəni qarşılıqlı etimad olmalıdır. Ona görə yəqin ki, ehtiyac var. İslahatlar prosesinin bir hissəsi də mütləq qanunverici orqana hat eləməlidir. Təşəkkür edirik.